Görüşümüz devam edir, əziz dostlar və biz ötən həftədən demək olar ki, Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə ərsəyə gələn yaradıcı həftə haqqında məlumat vermişdik. Hətta Mədəniyyət Nazirliyinin müşaviri də bu barədə bizə geniş məlumat, müfəssəl məlumat vermişdi və burada xüsusi müxtəlif kateqoriyalar üzrə yaradıcı insanların bir ortamda olması haqqda yaxşı perspektivli müzakirələr, panel iclasların baş tutacağı haqqında məlumat vermişdi. Biz elə bu əsnada söhbətimizi davam etdirəcəyik. Elə yenə də Mədəniyyət Nazirliyinin Media və Kommunikasiya Şöbəsinin müdiri Aynur Kərimova bu dəfə bizim qonağımızdır və geniş şəkildə bir neçə qarşıda nəzərdə tutulan tədbirlər haqqında məlumat verəcək. Xoş gəlmişsiniz, Aynur xanım, sabahınız xeyir olsun, xoşdur sizi bu studiyada görmək və istəyirik ki, yaradıcı həftə, ümumən bu həftə nədən ibarətdir, ondan başlayaq, daha sonra musiqi sənaye platforması haqqında ətraflı işləmək istəyirik. Təşəkkür edirəm dəvətiniz üçün, yer gəlmişkən sizin kanalınız və birbaşa sizin verilişiniz bu mədəniyyət həftəsində öz böyük qatqısını informasiyalandırır və bunun üçün də sizə bir daha təşəkkürümü bildirirəm. Bəli, bu həftə bizim üçün yaradıcı işarəsi altında başlanıb. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi kreativ sənayilər deyilən terminologiya bir qədər dəyişiklik gətirmək istəyir və bizim yeni bir brendimiz var, yaradıcı və bu həmin o logodur və bunun özünün xüsusi, yəni ki, biz bunun xüsusi ictimaiyyətə açacaq və artıq yaradıcılığımız detallardan başlayaraq biz bu elementlərə keçmişik. Yaradıcı həftə bu an forum gedir, Heydər Əliyev mərkəzində forumun ikinci günüdür və biz müzakirələr davam edirik. Bugün spoiler vermək istəmirəm, amma eyni zamanda çoxdan elan etdiyimiz pitching mərhələsi, filmlərin seçilmək mərhələsi yekunlaşacaq və bunlar ictimaiyyətə açıqlanacaq və çox maraqlı filmlər, senarilər çəkilib və bundan sonra bizim deyirik ki, gələn il bizim əlimizdə kifayət qədər profesional, maraqlı filmlər olacaq. Çünki kino industriyaya bu qatqılar hökmən olunmalıdır və biz bunu, bu addımları atmağa başlamışıq. Və bu kitabda da animasiya filmi var. Bu kitab animasiya Azərbaycanda. Bu, mən sərgidən götürdüm, demək, ziyarətçilərə verirdilər. Azərbaycanda 2023-cü ildə hazırlanmış animasiyalarda. Özünüz bilirsiniz ki, kreativ sənətin ən mürəkkəb tərəflərindəndir. Çünki çox elementli bir sənət sahəsidir və onu inkişaf etdir. Həm də o deməkdir ki, mədəniyyətin səviyyəsi, müasir mədəniyyətin səviyyəsi kifayət qədər önə gedən bir formadadır və biz buna da çox yeri gəlmişkən həmin o filmlərin müsabiqə mərhələsində bir animasiya filmi də qazanıb və onu da biz elan eləyəcəyik. Tələbə filmləri də var, çox böyük sayda tələbə layihələrinə biz də maliyyə ayrılacaq, çünki tələbələrə, gənclərə, rejissorlara bu şansı vermək lazımdır. Daha sonra həftə çərçivəsini siz dediyiniz mədəniyyət platforması bu sabah gerçəkləşdiriləcək. Özünüz bilirsiniz ki, bizim bundan öncə teatr forumumuz oldu. Xeyli, yəni bu sahil ədəbiyyat forumu oldu, kino forumu oldu və s. Və biz gördük ki, burada zəif bənd nədir? Sənət adamları, yaradıcı insanlar kifayət qədər öz sənətlərliyilə çox uğurludurlar. Öz sənətlərini amma onu PR etmək, onu tanıtmaq. Bunlar söz, bilirsiniz ki, marketing çox böyük məsələsidir. Və bu platformalarda rahat fəaliyyət göstərmək üçün müəyyən bir şəbəkələşməyə ehtiyac var. Və düşündük ki, həmin bu platforma ən uğurlu şəbəkələşmə olar. Biz burada əqli mülkiyyətlə bağlı informasiyanı deyəcəyik, müəllif hüquqları ilə bağlı. Sonra istənilən sənin gözəl bir ideyan varsa, ideyadan məhsula qədər keçən o yolla bağlı müzakirələrə aparacaq ki, bu da çox önəmlidir. Yəni, baxın, istənilən biznesdə, istənilən ünsiyyə demək, hansı bir iş qurduqda ən çox informasiyanı sən həmin işlə məşğul olan insanlarla ünsiyyətdən alırsan. Eyni şey də kreativ, yaradıcı sənayilərdədir. Yaradıcı sənayilərdə olan insanlar nə qədər çox ünsiyyət etdikcə, yəni baxın, sizin bu veriliş bu an ərsəyə gəlmək üçün yaradıcı sənayinin nə qədər burada qatqısı var, nə qədər burada bunun SMM tərəfi var, bunun dekorasiyaları var, sizin geyimlərinizə qədər, mətnə qədər, hətta nə bilim, burada süni intellektdən də istifadə olunur, qrafikadan da istifadə olunur. Yəni, bütün bu elementlər bir araya gələnə qədər sən bu ünsiyyətdən bilmirsən ki, hansı tərəflərdə kimlər fəaliyyət göstərir. Biz çalışdıq ki, həmin o yaradıcı həftədə bu insanları bir araya gətirək. Moda ilə, dizayn ilə, süni intellektlə məşğul olan insanlar, geyimteklə məşğul olan, kultek var, yəni xüsusi bir texnologiyanın bir sahəsi var. Mədəniyyət kultek deyirik, bunu yəni beynəlxalq frazalar tərcümə olunur.
olunmur deyəndə. Ona görə bütün bunlar bu insanların bir araya gəlməyi, yaradıcı insanların bir araya gəldikdə də yəni yeni qılcımlar olur, yeni ideyalar doğur. Mənə elə gəlir ki, bu baxımdan biz öz məqsədimizə nail oluruq. Rəqabət də güclənir əslində. Əlbəttə, əlbəttə rəqabət də güclənir. Yəni Azərbaycan bazarı yaradıcı sənayelər baxımından çox geniş bazar deyil, amma eyni zamanda bizim çox uğurlu bir həm coğrafi, həm strateji bir situasiyamız var deyənə bizim bu coğrafiyada lider olmaq şanslarımız kifayət qədər böyükdür. Siz özünüz bilirsiniz ki, kreativ olmaq üçün, yaradıcı olmaq üçün dünyanın bütün paytaxtları öz arasında rəqabət aparır. Bəli. Tokyo, New York, London, nə bilim, hamı istəyir ki, kreativ və biz təsəvvürsüz Qafqazda, MDB məkanında, Türk dünyası məkanında Azərbaycan, Bakı kreativ mərkəz, yaradıcı mərkəz olmaq. Bu çox gözəl bir ideyadır əslində. Və bunu bir ilk olaraq biz başlamalıyıq, bu adımları biz atmalıyıq. Və sözsüz ki, yenilik, yeni çağırışlara da cavab verərək, beynəlxalq təcrübədən yararlanaraq, innovativ həlləri də istifadə etmək, bir vasitəçi olmaq və mədəni irs belə bir platformanın təşkil olunması da yəqin ki, bu da Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə ərsəyə gələn yaradıcı həftənin tərkib hissəsidir. Nə nəzərdə tutulur mədəni irs deyəndə və qarşıda perspektivdə hansı hədəflər var? Bəli, mədəni irs artıq biz dediyimiz kimi bütün mədəniyyətin bütün klasterləri üzrə, bütün çeşidlənmələri üzrə bizdə forumlar keçirilir və yəni bu forumların əsas məqsədi həm də 2040-cı ilə mədəniyyət strategiyasına bir hazırlıqdır. Yəni ki, bu bir diaqnostikadır. Bu sahədə nələrimiz var, nəyə malikik, nələri dəyişir. Siz bilirsiniz ki, hər bir uğurlu addım əslində analitikadan başlamalıdır və bu forumlarda ona xidmət edir. Təbii ki, biz teatrı, ədəbiyyatı, bunların hamısının dilimizi diqqətdə saxlayırıq. Təbii ki, bunun çox önəmli bir komponenti də bizim mədəniyyət identifikasiyamızın əsasında duran bizim mədəni irsimizdir. Mədəni irs demək bizim keçmişlə gələcəyə olan bir körpümüzdür, əlaqəmizdir və burada əsas prinsip, mən bunu yəni bizim izləyicilərimiz üçün də demək istəyirəm. Mədəni irsə münasibətdə əsas prinsip mədəni irsi olduğu kimi saxlamaq, ona ziyan vurmamaq, konservasiya etmək və gələcək nəsillərə ötürməkdir. Yəni, mən bunu nə üçün deyirəm? Çünki bəzən olur ki, mədəni irsimiz özəl hansısa bir mülkiyyətdə olur və o özəl mülkiyyətdə olan buna biz çox müdaxilə edə bilmirik, amma onun xüsusi qaydaları var ki, yəni, məsələn, Ərbina sənin özəl mülkiyyətindədirsə, onun dəyişilməsinə, onun hər bir elementinə çox ciddi yanaşmaq lazım, vətəndaş olaraq ciddi yanaşmaq lazımdır. Çünki bu, müəyyən bir sərvətdir. Bu, indi sənin özəl mülkiyyətində olsa da onu gələcəyə çatdırmaq sənin borcun. Ona görə biz belə bir forumun keçirilməyini nəzərdə aldıq. Burada tək mədəni irs yox, həm də memarlıqla bağlı, daşınmaz mədəni irslə bağlı, yəni bizim sənətkarlıqla bağlı xeyli panellər olacaq və bu arada olan insanları bir ortama toplayacaq və müzakirə edəcək. Hansı problemlərimiz var, hansı çağırışlar var, bu an biz nələri gerçəkləşdirməliyik sürətlə. Siz özünüz bilirsiniz ki, Bakı, bizim regionlarımız, hamısı unikal mədəni arxitektur abidələrlə doludur və o abidələr məsuliyyəti birbaşa sənin, mənim, hamımızın üzərindədir. Tək dövlətin yox, eyni zamanda vətəndaşların da üzərindədir və onlara çox həssas yanaşmaq, çünki bunlar kövrəkdir, kifayət qədər kövrək, onlara həssas yanaşmaq. Bunun üçün də bilgilər lazımdır. Sən bilməlisən ki, nə bilim, hansısa bir qazıntıda, nə bilim, bir daş üzə çıxdısa, təbii ki, bunun sənin adımların nələr olmalıdır, təbii dövlət yanındadır, təbii bunu müdafiə edəcək. Amma bu necə müdafiə olunmalıdır, necə qorunmalıdır, buna vətəndaş olaraq, yəni bunun biz qarşılıqlı bir kooperasiyada fəaliyyət göstərməliyik. Vətəndaşlar və dövlət. Aynur xanım, mədəniyyət sərhədsizdir. Bunu hər zaman ifadə edirik və düşünək ki, əgər dünya mədəniyyətini də Azərbaycan mədəniyyətinə qatqısı olsa, burada artıq bayaq sizin qeyd etdiyiniz kimi yeni çağırışlar meydana gələcək. Yeni çağırışlarda tutaq ki, mədəni sahədə prodüserlik, masterklasslar, yəni bunlar artıq yeni çağırışlardır. Bax, bu istiqamətdə, bu sahədə insanların yetişdirilməsi bir məktəb olaraq olacaqmı? Yəni bizim yeni bu məktəblər meydana gələcəkmi? Çox gözəl sualdır, çox əla sualdır. Əslində, bu an bizim çox ağırlı yerlərimizdən biridir. Siz özünüz bilirsiniz ki, məsələn, siz dediyiniz kino sahəsi industriyadır bütövlükdə və industriyanın təbii ki, aktorları olmalıdır və o aktorlar həmin o prodüserlardır. Yəni, biz hələ bu keçid dövründə müstəqillikdən bu yana, məsələn, biz hələ terminologiyanı
yəni prodüserlik, biz bilmirik prodüserlə rejissorun fərqi nədir, baş rejissor nədir, nə bilim, təsvir ustası kimdir, administrator kim olmalıdır, kastingi kimlər keçirilməlidir, sadəcə pitchinglər, pitching yəni, yəni ki, filmlərin təqdimin necə keçirilməlidir, ssenarinin hansı qaydalar var, yəni ki, bu bazara gənc, aktiv, kifayət qədər intellektual bazası olan, vərdişləri olan insanlar lazımdır. Və siz dediyiniz kimi, bəli, biz bundan başladıq. Yəni, bu an Azərbaycanın bütün bölgələrində Creative Talks deyilən, bax, bu anda məsələn Mərdəkanda davam edir. Bundan öncə biz keçən ötən həftə ilə bu həftə çərçivəsində Qubada başladı, Quba Xaçmaz regionunda başladı Creative Talk, yaradıcı söhbətlər. Yəni, bu yaradıcı söhbətlər nələrdir? Bunlar işartılardır. Məsələn, sənin prodüser sənəti haqqında, rejissor sənəti haqqında həmin insanlara informasiya verirsən. Yəni, bunlar gedir seriya olaraq, bir ay olaraq davam edir. Və bizim artıq, məsələn, sırf prodüserlərlə bağlı biz ötən həft, ötən ay bir 15 günlük mentor klaslar təşkil elədik. Mentorlar, yəni bu Almanya'dan dəvət olmuş. Özünüz bilirsiniz ki, bu sahədə, yəni kino industriya sahəsində, mentorluq sahəsində kifayət qədər təcrübəsi olan bir ölkədir. Almanya'dan çox ünlü rejissorlara dəvət elədik və onlar 15-20 nəfər elanlar verdik. Kim istəyir bundan məşğul olsun. Onlar bu mentor siniflərdən keçməyə başladılar. Yəni sıfırdan sən ideyadan yaradıcılığa qədər o məhsulunuzu hansı etaplarla yarada bilərsiniz, necə, onu necə təqdim edə bilərsiniz. Yəni ki, ideya hamımızda ideya ola bilər, amma o ideyanı reallaşdırmaq yollarını görmək də həm də yaradıcılığın bir sahəsidir. Yəni bu sahədə də mənə elə gəlir ki, mən çox optimistəm bu baxımdan. Məsələn, gələn ilə bizə həmin o treninglərdən keçmiş 100, 1000, gənclər, yəni özlərinin ideyalı olan insanlar gələcək. Bu bazarda artıq müəyyən yeni startaplar. Bəli, yeni startaplar hökmən. Hökmən bunlar hökməndir. Çünki məsələn kino industriya sahəsində ola bilsin ki, bizim böyük aktorlarımız var, amma bu sahədə kiçik və orta aktorlara da hökmən dəstək vermək lazımdır. Aynur xanım, böyük mədəniyyət təbliğat vasitələrindən də biri musiqimizdir ki, və irəliləyən günlərdə musiqi sənayesi platforması da təşkil olunacaq. Burada hansı detallı olaraq məsələlərə, hansı müzakirələrə toxunulacaq? Elə qeyd etdiyim kimi, yəni ki, musiqi sənaye platforması, özünüz bilirsiniz ki, musiqi daha çevikdir, bizim gündəlik həyatımıza daxil olan bir mədəniyyət sahəsidir və bunun səviyyəsi də kifayət qədər, yəni bəli, bizim gözəl bazamız var, bizim kökümüz var, muğamdır, ladlardır, bizim özümüz harmonikalı, bunlar hamısı kifayət qədər yüksək səviyyədədir. Məsələn, ifaçılıqdır, bunlar yəni ki, müqayisə olunmaz dərəcədə mükəmməldirlər. Amma təbii ki, yeni çağırışlar var. Təbii ki, məsələn, indi elektron musiqi var. İndi DJ məktəbləri var. İndi hətta yəni bizim qulaq astığımız ifaçıların süni intellekt vasitəsilə səslənməsi canlandırılması var. Yəni ki, siz özünüz bilirsiniz, məsələn, bu saat YouTube-un kifayət qədər çox miksləri var ki, məsələn, Şövkət Ələkbərova ilə müasir bu mikslər nə qədər gözəl səslənir. Yəni ki, və bu həm də o deməkdir ki, sən Şövkət Ələkbərovanın mədəniyyətini, 60-cı illər mədəniyyətini bu saat 18-18 plus yaşı olan insanlara çatdırırsan ki, bu da çox gözəldir. Bu da bir misiyadır. Mənim mənada, Aynur xanım, bəzən zövqdən də şikayətlənirəm. Bu insanların zövqünün də formalaşmasına böyük xidmət göstərəcək. Əlbəttə. Və nə qədər bizim gənclərdən ibarət musiqi qruplarımız var ki, onlar da tanınmaq, üzə çıxmaq, özünü inkişaf etdirmək kimi sahədə çalışırlar. Bu da bu platformada vasitəçi olacaq. Hökmən olmalıdır və onlar gəlib daxil olmalıdır. Adlar həmin o platforma, o müzakirələrdə iştirak eləməlidir. Çünki, yenə deyirəm, son məhsul, düzdür, bizim klassik köklərimiz kifayət qədər güclüdür. Amma bu köklərin üzərində yeni nəyəsə yaradılmağı üçün, siz özünüz bilirsiniz ki, indi bu an yaradıcı sənaye həm çatdırılmaya da böyük çox diqqət verir. Yəni, sənin yaxşı ideyan, sənin yaxşı ifan ola bilər, amma o performans səviyyəsə gəlib çıxmırsa, təbii ki, o bazarda itir. Qəbul olunmur. Bu an, çünki izləyici kifayət qədər bu an ərköyündür. Kifayət qədər bizim seçmə imkanlarımız var. Biz kanalları özümüz seçirik, baxdığımız kontenti özümüz seçirik. Ona görə bu kontentdə musiqini seçirik. Yəni, hər birimizin özümüzün telekanalı var, hər birimizin özümüzün kontenti var. Bu hamısı təkrarsızdır. Hər insan öz və bu ümumi zövqü vermək, bu ümumi əsas bazanı vermək təbii ki, bizim çox şərəfli vəzifələrimizdən biridir. Aydur xanım, təşəkkür edirik. Maraqlı söhbət üçün və doğrudan da yaradıcı həftənin ərsəyə gətirdiyi və qarşıya qoyduğu hədəflər olduqca genişdir və əminəm ki, düşünürəm, elə yaxın vaxtlarda biz artıq bunun bəhrəsini görəcəyik. Mütləq. Təşəkkür edirik, uğurlar arzuluyuruq. Qonağımız Mədəniyyət Nazirliyinin Media və Kommunikasiya Şöbəsinin müdiri Aynur Kərimova idi.